Bugün bir daha icbari tibbi sığortalar barədə müəyyən fikirlərimi sizin diqqətinizə çatdırmaq istəyirəm. Məlum olduğu kimi, aprel ayının 1-dən etibarən Bakı, Sumqayıt və Abşeron rayonu ərazisində icbari tibbi sığortaların tətbiqinə start verilib və bununla da bütün ölkə ərazisi icbari tibbi sığorta xidməti ilə tam əhatə olunub. Bugün artıq bu tətbiqdən bir ay müddət keçir və keçən müddət ərzində Bakı şəhərində icbari tibbi sığortanın tətbiqində hansı yeniliklər var, hansı proseslər gedir, bu işin tətbiqi nə səviyyədədir? Bu barədə müəyyən fikirlərimi sizinlə bölüşdürmək istəyirəm. Aparılan müşahidələr göstərir ki, icbari tibbi sığortanın tətbiqi Bakı şəhərində ürək açan deyil. Dünən sosial şəbəkələrdə Respublika Klinik Xəstəxanasında icbari tibbi sığorta yazılmış lövhənin qarşısında böyük insan kütləsinin yığışması barədə bir video paylaşıldı və belə bir paylaşma sosial şəbəkələrdə müəyyən söz-söhbətlərə səbəb oldu. Görünən odur ki, insanların tibbi sığorta üzrə qəbulunda, onların qeydiyyata alınmasında və müəyyən xəstəliklər üzrə müayinə üçün istiqamətləndirilməsində hələ də problemlər mövcuddur. Bütün bunların səbəbi nədir? Belə görünür ki, insanlarımız tam olaraq icbari tibbi sığortalar barədə məlumat almayıblar. Yəni, insanların ola bilsin ki, marağı yoxdur bu məlumatı almağa, yaxud insanlara ətraflı məlumat çatdırılmır. Ancaq hər kəsin diqqətinə çatdırım ki, icbari tibbi sığortalar üzrə Dövlət Agentliyinin Facebook səhifəsi var və bu səhifədə gündəlik olaraq icbari tibbi sığortalar barədə ətraflı məlumatlar paylaşılır və səhifə gündəlik yenilənir. Yəni, hər bir şəxs istədiyi minimal məlumatı agentliyin Facebook səhifəsindən ala bilər. Sadəcə olaraq, insanlarımızda bir qədər maraq və məlumat almaq həvəsi olmalıdır. Əvvəlcədən bir məsələyə aydınlıq gətirmək istəyirəm. Deməli, bir neçə gün bundan əvvəl İctimai Televiziyanın sabaha saxlamaya verilişinin icbari tibbi sığortalara həsr olunmuş buraxılışına mən də dəvət almışdım və həmin verilişdə icbari tibbi sığortaların tətbiqi barədə müəyyən fikirlərimi bölüşmüşdüm. Bu verilişdən sonra mənə tanıdığım, tanımadığım şəxslər tərəfindən çoxlu zənglər gəlir və yaranmış suallara aydınlıq gətirilməsi xahiş olunur. Belə bir zənglərdən biri dünən oldu mənə. Zəng eləyən öz müştərim idi və öz qardaşının səhhətində yaranmış problem barədə məlumat verdi mənə. Deməli, bunun qardaşının səhhətində problem yaranıb, təzyiqi qalxmış və gözündə görməsini demək olar ki, tam itirmişdi. Qardaşının işlədiyi təşkilatdan tibbi sığortası var. Təcili yardım maşını tibbi sığortanın əhatə olduğu tibb müəssisəsinə gətirmiş. Sadəcə olaraq təəssüf ki, həmin tibb müəssisəsində buna imtina verilib və bildirilib ki, onun xəstəliyi onların təşkilatının verdiyi tibbi sığorta üzrə təminata daxil deyil. Bundan sonra mənə müraciət olunub və nə kimi hərəkət etməkləri barədə məndən kömək istədilər. Məlum oldu ki, bu insanların ümumiyyətlə Azərbaycanda icbari tibbi sığortanın tətbiqi barədə heç bir məlumatları yoxdur. Mən onlara bildirdim ki, agentliyinin 1542 nömrəsi ilə əlaqə saxlasınlar və onlara icbari tibbi sığorta üzrə qardaşına tibbi yardım göstərilməsi üçün kömək olunmasını xahiş eləsinlər. Burada bir səhvimi nəzərə alım ki, icbari tibbi sığorta agentliyinin 1542 nömrəsini ona bildirərkən qarşısında bir ulduz işarəsində olduğunu bildirmişdim və müştəri mənə bir qədər sonra zəng elədi ki, cavab vermir bu nömrə. Mən məcbur oldum, deməli, icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlərlə Əlaqələr Departamentinin rəhbəri Aynura xanım Əhmədovaya zəng eləməyə. Aynura xanımla əlaqə yaratdım. Bildirim ki, Aynura xanımla bir dəfə də əlaqə yaratmışdım və Aynura xanım öz işinin professionalı, peşəkarı və insanlara kömək etmək həvəsini olduğunu mənə əvvəlcədən biruzə vermişdi və bu dəfə də məni böyük məmnuniyyətlə dinlədi və mənə bildirdi ki, 1542 nömrəsi cavab vermir. Cavabım belə oldu ki, ola bilməz cavab verməsin bu nömrə. Sadəcə olaraq mənim ulduzla bu nömrənin yığılmasının səhv olduğunu bildirdi və məndən həmin o xəstənin telefon nömrəsi istədi ki, mən həmin xəstə üçün müəyyən həkimi əlaqələndirərəm. Xəstənin telefon nömrəsi Aynura xanıma verildi və bir qədər sonra mənə məlum oldu ki, artıq həmin xəstə ilə əlaqə saxlanılıb və onun müəyyən hara müraciət etməsi barədə istiqamətləndirilmə verilib. Bu işinə, bu fəallığına görə mən Aynura xanıma bir daha təşəkkürümü edirəm. Hər bir dövlət təşkilatında, insanların xidməti sahəsində belə bir yanaşma olarsa, nə gözəl olar.
Bir neçə dəqiqə keçdikdən sonra mənə daha bir zəng gəldi və bu dəfə İcbari Tibbi Sığorta Agentliyinin Vətəndaş Müraciətləri Şöbəsindən Günel xanım zəng elədi və bildirdi ki, mənim zəngim daxil olub ora və səbəbini soruşdu. Sadəcə olaraq mən o qədər təəccübləndim ki, və indiyə ki, mən müşahidə eləməmişdim ki, hər hansı bir xidməti nömrəyə zəng eləyəsən, cavab almayasan və sonradan əks əlaqə yaradılsın səninlə. Belə bir yanaşma məni çox sevindirdi və mən Günel xanıma da bildirdim problem barədə və xəstəmizə kömək edilməsi barədə ondan da xahiş etdim. Nəticəni bilirsiniz, deməli qısa bir anda, qısa bir vaxt ərzində xəstə ilə əlaqə yaradıldı və həmin xəstənin sabah hansı istiqamətdə, hansı həkimə müraciət olunması barədə onlara istiqamət verildi. Ondan sonra mən öz müştərimlə əlaqə saxladım və bildirdilər ki, bəli, onlarla əlaqə yaradılıb və onlara istiqamət verilib. Xəstələrə, ümumiyyətlə, müraciətə bu cür yanaşma məni çox sevindirdi və buna görə də bir daha icbari tibbi sığortalar üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Aynura xanıma öz təşəkkürümü bildirirəm. Bugün mənə məlumat aldım müştərimdən, onlar adiyyəti üzrə həkimə müraciət etmişlər. Və bundan sonra gedən proseslər daha maraqlıdır. Xəstənin ilkin müraciəti, onun necə qarşılanması, müayinə olunması və bundan sonra gedən proseslər maraqlı olarsa, sonradan çəkiliş edib bunu da paylaşa bilərəm. Sadəcə olaraq bugünkü fikrimi belə tamamlamaq istəyirəm. İcbari tibbi sığorta artıq fəaliyyətdədir. Dövlət özlərinə düşən işi həyata keçirib, kifayət qədər maliyyə ayrılıb, ölkə əhalisinin böyük hissəsi dövlət hesabına icbari tibbi sığorta xidməti üçün ayrılacaq vəsaitdən azad olunub və hər bir şəxsimiz, hər bir vətəndaşımız icbari tibbi sığortalıdır. Açığım bildirim ki, kimsəni zorla maarifləndirmək və məlumatlandırmaq mümkün deyil. Bu barədə hər kəsin öz istəyi və arzusu olmalıdır. Məlumatlı insanlar, öz hüquqlarını bilən insanlar müraciət edir və öz tibbi xidmətini normal qaydada alır. Məlumatsız insanlar isə müəyyən qədər problemlərlə üzləşəcəklər. Ona görə də hər birinizə çağırış edirəm, xahiş edirəm, kifayət qədər məlumatlı olun, müəyyən suallar ətrafında məlumat almağa çalışın və öz sağlamlığınızın keşiyində durmanız sizin öz şəxsi təşəbbüsünüzdən asılıdır. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm.